minnətdarlığımı bildirirəm ki, əziyyət çəkib gəlirsən. Lazım olan məlumatların hamısını mən verməyə hazıram. Mən başlayıram ki, birinci, mən anadan olmuşam 1937-ci il noyabrın 16-sında. Ermənistan deyilən o yer ki var bizim Qərbi Azərbaycan torpaqlarının Lənbəli kəndində. Bu kənd mən anadan olanda Allah verdi rayonuna baxıb. Çünki mənim doğum haqqında sənədim indi də durur. Arxivimdədir. Özü də o vaxtı Latın qrafikasından yazılmış doğum haqqında şəhadətnamədir. Orada elə yazılıb. Sonra o bir neçə dəfə o rayon dəyişilib qədim türk torpağı olan Barana adında kənd olur. Onun sonra Noyanbeyran adında rayon mərkəz elədilər. Lənbəli kəndini ərazi bölgüsünə görə bu kəndə veriblər. Orada təkcə Lənbəli yox, bir neçə Azərbaycanlı kəndləri vardı. O cümlədən Körpülü kəndləri də, aşağı Körpülü, yuxarı Körpülü, böyük ayrım, kiçik ayrım, Allah verdi rayonlarında qaldı. Ancaq bizim o Azərbaycanlı yaşayan o rayonda cəmi Lənbəli ilə aşağı Körpülü, yuxarı Körpülü, bir də ayrım qəsəbəsi deyilən var, Dəmir yolu stansiyasında o yerlər həmən Barana deyilən bizim dədə-baba türk torpaqları olan yerlərdir. Bu rayonun da taleyi belədir ki, o balaca bir rayondur, bir tərəfi Qazaxdın sərhəddir bizim ərazinin. Ermənistan deyilən yerin axırıncı nöqtəsidir. Bir tərəfi də Gürcüstanın Borçalı mahalından. Bizim kənd əslində Borçalı mahalının olub. Eyni zamanda 1918-ci ilə qədər bu yerlər Qazax qəzasına baxıbdır. Hı hı. Azərbaycan əraziləridir. Bölgü vaxtı, ərazi bölgüsü vaxtı. Həmən bu ərazilər bir tərəfi Loru Pənbək zonasından tutmuş, Qarakilsə, indi Kirabakan deyirlər, indi Vanazor deyirlər ermənilər oraya. Vanazor erməni dilində Vanonun dərəsi deməkdir. Zor dərə deməkdir erməni dilində. Həmən o ərazilər hamısı o tərəfdən də Qaraxaçlı, Rusiya vaxtı Varançov adlanırdı. O Varançov Daşkov olubdu, Qafqaz zanişini çağırın, onun adınla adlandırılmışlar. Ona bizim xalq Azərbaycanlılar Qaraxaç zonasında olanda ona deyirlər, Uzun Rus kəndi, Uzun Rus. Çünki Ruslar Rusiyadan defasiyasını bura köçülüb gətirib möhkəmləndirilən vaxtı o kənd yolun qırağında uzunluğa evlər tikiblər. Bizim ağsaqqıllar o cümlədə mənim babam, mən uşaq idim, hələ o 52-ci ildə rəhmətə gedirdi o babam, 120 yaşında. O, ora Uzun Rus deyirdi. Mən də başa düşünmürdüm Uzun Rus nə deməkdir. Sonra aydın oldu ki, bunlar yolun qırağına Ruslardan gələn o köçümə var. Yüzlərlə Rus kəndləri var idi. Bilirsən, hər bir böyük dövlətlər ərazini tutanda orada öz arxasını möhkümləndirməkdən ötürür. O xalqı orada köçürürlər. Ruslar elə eləyiblər. Bax, bu ərazilər neytral zona deyilən zona yaradıldı. 4 dənə böyük ərazilərdir. O cümlədən Pənbək-Loru zonasıdır. Borçalının cənub hissəsidir. Qaraxaç zonasıdır. Qaraxaç yenə təkrar olmasın. Həmən o indi sonradan Kalino rayonu adlandırılan yerin adı Qara Arxaçdır. Onun qəsdən onun adı Qara Arxaçdır. Qara qədim türk dillərində böyük deməkdir. Ancaq ermənilər onu saxtalaşdırıb, hər şeyi saxtalaşdıran kimi o yerimizin adını da saxtalaşdırıb onu Qaraxaç adlandırmışdılar. O Qaraxaç deyil. Onun adı Qara Arxaçdır. Arxaç ora heyvandarlıqla məşhur olduğuna görə Arxaç heyvanları yatışdırdığı yerə deyirlər. Deyir, adi şeyi də onlar saxtalaşdırıblar. Ona Qaraxaç adı daha doğrusu işğal eləyəndə o adlandırılan neytral zonanın hamısını Borçalının cənub hissəsində olan bizim kənd ora daxildir. Və bir bayaq dedim Körpülü kəndləridir filan, o bir Noyanbeyran deyilən yer Baranaydı. Onun adı sonra Noyanbeyran qoyulub, yeri gəlmişkən onu deyim Ermənistanda Sovet hökuməti 1920-ci il noyabrın 29-unda qalib gəlib. Sovet hökuməti elan olunubdur özü də. Harada elan olunsa yaxşıdır. Bizim dədə-baba torpağımız olan Dilicanla Nicevanda elan eləyiblər. Çünki 11-ci qızıl orada Azərbaycandan gedənlə o Azərbaycan sərhədində Qazağa yaxındır da o yerlər, Dilicən bizim torpaqlardır. Orada Sovet hökumətini elan eləyiblər. Niyə? Niyə orada? Ona görə ki, oradan giriblər Ermənistana. 11-ci qızıl orada o ərazidən giriblər. Bax, xəritədən də mən sənə göstərə bilərəm orada.
Ona görə bu rayonun adını dəyişiblər, Baranlarının adını dəyişiblər. Demək, 38-ci ilə qədər bu olub Allahverdi rayonuna daxil olub bizim kəndlər, bəyək dedim. 38-ci ildən sonra isə Noyemberiyan rayonu Allahverdən ayrılıb, həmən o Barana kəndini adlandırıblar Noyemberiyan, həmən o sovetizasiyanın şərəfinə. 29 noyabrda deyirəm də, onlar erməni dilində noyabr ayına Noyember deyirlər. Oktyabra oktyabr deyirlər, dekabra dektyabr deyirlər, xaricə özlərini oxşadırlar, xaricdə belə bir şey var. Və bizim həmən rayon deyilən yerin adını qoyublar Noyemberiyan. Bax, bu cür olubdur, Allahverdən ayırıblar. Sonra 50-ci illərdə təzdən bir də Allahverdiyə birləşdiriblər, təzdən bir də ayırıblar. Qazaqla bitişik olan ərazilərin hamısı baxıblar Qazağa, Qazaq qəzasına. Bütün. Bizim kəndlərdə, dediyim o müsulman kəndlərdə, Borçalı cənub hissəsidir. Borçalı əyalətinə bir tabi olublar. Bizim kəndin, o ərazinin cənubu adının mərkəzi, Borçalının cənub mərkəzinin o mərkəzi olur. Şulavir kəndi var, böyük erməni kəndidir. Şulavir. Orada da gene ermənilər istifadə ediblər vəziyyətdən. Mərkəzi Şulavir ediblər. Şulaviri də yeri gəlmişkən deyim ki, bilməyənlər də bilsinlər ki, Şulaviri 1797-ci ildə hələ o Türkmənçay müqaviləsindən filandan erməniləri gətirən, kütləvi gətirəndən əvvəl onu da o ermənilər ki var, o Qarabağı sonra gətirir, onların ləhcəsi eynidir. O kənd bizim kənddən bir haradasa da 5-6 kilometr aralıdır, Borçalının kənddə, içindədir o kənd Şulavir. İyi, ermənilər olan yeri Borçalının deməli cənub hissəsinin qəza mərkəzi eliflər. Niyə? Çünki bunlar din bir qardaşlar da, Ruslar tutubdur bütün Zakavkaziya tutandı, dalınla da nə fərqi var? İstəyir Çar dövrü tutmuş olsun, istəyir Sovet Rusiyası tərəfdən tutsun, ikisi də Rusdur da. Ancaq onların həmən millət, həmən xalqı, adı ayrıdır. Onlar da erməni ilə həməşə ermənilərin yanında olublar. Bu, sonraki devirdə, bu kənd, Lənbəli kəndində əsas böyük ərazisi var, çox böyük. Deməli, bu kəndin ərazisi haradasa da bir 30 kilometr belə uzunadır. 10 kilometr elinədir. Hüsam Babakər dağlarına. Burada bir qala var, mağazalı qalası. Məsələ Lənbəli sözü. Lənbəli sözü, Lənbəldə həmən Debet çayı deyilənin, bu Təpədöy çayının, sonra xalq dilindən deysək, Təpədöy çayının ətrafı qalın bir şəli yox. Mən nənəmin yanında böyümüşəm. Nənəm 110 yaşında, babam 120 yaşında rəhmətə gediblər. Demək, 52-ci ildə biri rəhmətə gedib, 57-də də, 67-də, 52-də babam rəhmətə gedib, 52-də eyni zamanda atam müharibə 50-di rəhmətə gedib, sonra da nənəm mənim yanımda o rəhmətə gedib, 67-də. O çayın qırağında elə meşə olub ki, bunların uşaq vaxtı, keçmək mümkün olmayıbdı. O yüzə də, Gürcistan tərəfə keçmək bir şey olmadı. Yalnız bir köhnələr bilir, yaşlı adamlar bilirlər ki, o çayın ətrafında yuxarı başda bir dənə araba keçidi deyilən yer adı var. Nə üçün araba keçidi? Çünki ancaq bir yerdən, o meşəli zılılıq yerdən keçmək üçün bir yer olubdu. Arabalar o tərəfə, çayın o bürüzlə keçmək üçün ancaq oradan keçə bilirlər. Ona dağa getməyi var, oduna getməyi var filan. O meşəli ki var çayın qırağında, Lənbəli sözü keçilməz yer deməkdir. Mağ tayfalarıdır, nə bilir filan tayfalarıdır. O dərələrdə yaşayırlar. O dərələrdə tayfaların qalıqları indi də qalıb. Mən orada araşdırmalar aparmışam. İndi də qalıb orada. Sonra da hər bir tayfanın özünün orada ərazisi olub. Bu dərədə məsəl üçün yaşayırdı qılıçarxlar. Bu dərədə yaşayırdılar. Çarx bilirsən, nədə ayağa gelirdi. Qılıçarx o deməkdir, yəni gönlən zaddan düzəldirlər, onun tayfanın adı da onunla qalıbdır. Sonra qara nəvi var, qaray su var, hər dərənin öz adı var. Hər yerin öz adı var. Tayfalar orada yaşayırlar. Çünki o dərələrdə su olubdur. Kəllin dərəsi var, zad var, Qaraquzoy var. Mağazalı qalasının arxasında Quzoy deyilən böyük dərə var idi, meşəli dərə idi. Nə üçün Qaraquzoy? Mən qədim devirdən danışıram, eramızın təxminən əvvəllərində o Muğmaq tayfalarından sonra. Orada məşğul olurlar əsas qoyunçuluqla. Malı saxlamaq çətindir, ot lazımdır. Orada da bizim yer dəmiyə yerlərdir. Yağışın ümidinə idi, hər dərədə su vardı.
sular quruyandan sonra bu cəmaat burada müxtəlif yerlərə köçüb gediblər. Məsələn, bizim tayfalardan olan tayfaların bəziləri qara çöp deyilən Gürcüstana baxan ərazi var, Azərbaycan əraziləri. Mən, məsələn, mənim ulu babam Oralı olub. Neçə yüz ildən əvvəl sonra oradan gəliblər. Orada da cəmaat gəliblər, hara yazlar, orada da çox böyük düzənliklər var qoyun saxlamaq üçün. Milyonlarla qoyun saxlar. Elə yerlər idi. Sonra burada da sıxlıq əmələ gələndən sonra axı buradan gediblər bunların ulu babaları. Və yaxud dedim, baba kərin dərələrindən gediblər. Çubuqlu yaylaq olub. Dədə babadan çubuqlu yaylağı. Çünki bizim yerdə, mən onu da deyim sənə ki, bu babakər balıca dağlardır. Ancaq bəyək dedim, Sadaqlı deyilən kənd ki var, artıq Kürcüstana baxır. Onun yanında böyük Əlvər dağı var. Dünyanın ən zəngin faydalı qazıntıları həmən yerdədir. Onlar da Kürcüstanın olubdur da, Borçalın olub hamısı. O Əlvərin o birisi, siz tərəflərdir. Artıq ondan sonra Pəmbək başlayır. Loru Pəmbək zonası. Biz Loru zonasında olan çubuqlu yaylaqlar vardı. Bütün uşaqlığımız orada keçərdi. İstilər ki, çünki Lənbəli çox adam deyir ki, dağ borçalısına aiddir filan. O düz demirlər. Lənbəli aran yeridir. İsti olan yeridir. Elə ki, gəlirdim ayağın, köç başlayır çubuqlu yaylaqla. Həmən o Stefanaban deyilən yer var, ha, o Görba görün adımla burada. 1948-ci ildə Mikayan deyilən bir erməni olur. Sovet İttifaqında, bu Sovet devlətində müharibədən sonra xalq bizim kənddən deməli 225 nəfər müharibəyə aparılıb, ondan 115 nəfəri qayıtmıyır. Qayıdan da o cümlədən mənim iki əmim həlak olub orada. Atam da Şirküt gəlmişdi, o da sonra sürgünlər vaxtı, birinci deportasiyada sürgündə dözmədi, öldü, getdi. Ermənin verdiyi xeyir oldu. Ona görə həmən o Mikayanın əlinlə o Görbəgör Stalinə belə bir əmr hazırlatdı ki, Azərbaycanlıları Ermənistan deyilən yerdən, ərazidən Azərbaycanlıları köçürsün Azərbaycanın Kür-Araz ovalığına könüllü surətlə. Qalxotçuları adı da belədir, onun da səbəbi var. Nə üçün yazıb orada? Qərarlar var da. Niyə qalxosları? Çünki, məsələn, orada bizdə işləyən, su idarəsində işləyənlər var idi, onlar qaldılar. Başqa idarələrdə işləyənlər var idi, qaldılar. Lənbəlinin torpağı lazım idi bunlara. Lənbəlinin nə xalxı lazım, nə özüxü lazımdır. Həmən qərarlar ki var, Kür-Araz ovalığına aparılsın Ermənistanda olan azərbaycanlılar. Həm də bir güllənlə iki doşan vururlar. Həm də belə bir şeylərlə 46-cı ildən başladılar ki, xaricdə olan erməniləri, necə o 1828-ci il qərarlarından filanla erməniləri xaricdən, Türkiyədən, İrandan gətirmirdilər mi? İki dənə müharibə olub, 1828-də İranla müqavilə bağlanıb. 1829-cu ildə də Türkiyə ilə bağlanıbdır. Həmən müqavilələrə görə oradan gətirilən ermənilərdən əvvəl dedilər ki, indi mən neçə il qabağa deyiləm, 100 il qabaqda. Sonra 46-cı ildə də yenə başladılar ki, Tehran konferansı olubdur. 1943-cü ildə Tehranda İngiltərənin, Amerikanın, SSR-nin padişahları deyək də belə, indiki dilinlə desək, Stalindir, Roosevelt-dir, Churchill. Churchill İngilisin, Roosevelt Amerikanın, Stalindir. Burada məktub addadırlar ki, Stalinə çatdırırlar həmən o Mikayanın əlinlə ki, güya xarici ermənilər yazıblar. Xahiş edirik bizi, bizim öz Ermənistanımıza köçürün, gedək oraya. 100 il qabaq o müqavilələr olubdur, gətiriblər də nə qədər erməni. Təzdən bir də bax. Onda şey deyirlər ki, bu Ermənistanda olan azərbaycanlılar pambıq becərmək üçün Kür-Araz ovalığına köçürürsün. Könüllü surətdə. O pərdədir də üstündə könüllü. Ermənilər gətirir, onların yerini doldurursun. Elə dinlədilər. Qısa deyirəm, 49-cu ilin oktyabr 25-də bizim kəndin cəmaatı Azərbaycana gəlmədi. Bizimkilər gəldilər, baxdılar Kür-Araz ovalığında, o zaman oraya gələn, köçürülən əhalisinin 80-90%-i qızdırma xəstəliyindən qırılmışdır. Mən onda uşaq idim. O gələnlərin, oraya yoxlamağa gələnə biri mənim atam oldu. Çünki atam kolxozda parti təşkilat katibi olub, kolxoz sədri Binnət rəhmətlik, Binnət kişi insanı olub, bu əli insanın onun atası, kolxoz sədri olub.
Bir dənə Mərdanov Kazım adında da cəhvədən qayıtmış, bir oğlan olur, Kazım Mərdanov adında. Bunlar gəlib baxmışlar. Orada yanacaq, heç dolanmaq üçün heç bir şərait olmuyor. Əgər bizim təxmini hesablamalara görə o zaman Ermənistandan deportasiya olan 49-40 sayının qərarlarına qarşı olan deportasiyada əhalinin 70-80% qızdırma xəstəliyindən küroloz uzaqlığında qırılır. Gəldilər cəmatə dedilər ki, bax belə bir vəziyyətdir, yaşamaq üçün orada heç bir şərait yoxdur. Orada birinci dəfə bizim Lənbəli günü var. 49-cu ilin aprel ayının 15-də 49-un məndə atamdan qalan biz balaca sənət var. Var haradasa da, buralarda da olmalıdır. Bu sənət özü əlinlə yazılı sənətdir. Gəliblər, qayıdırlar ki, belədir da vəziyyət, orada yaşayış üçün heç bir şey yoxdur. Onda bu rakomun birinci dəfə aprelin 15-i, nə üçün aprelin 15-i? Çünki Stalinin qərarlarına qarşı çıxmaq ən yüngül cəza Sibirə sürgün idi. Güllələmədi, öldürmədi. Ən yüngülü Sibirə sürgün eləməkdir. Bizim xalq adam həmən bəqadlarını çəkdiyim olurlar, iclasda, partiya komitəsinin iclasında ona qarşı çıxırdıqlarına görə bunları çox incitmişdilər. Mümkün olmadı. Gedəcəksiniz Kürara duvalına, sizə verirlər İmin adından Səlin rayonuna. Xalq, bildilər ki, xalq gəlmir, ermənilərə xəbər düşdü ermənilər, bunlar getmir Azərbaycana. Neyə, niyə? Bunları zorla sürgün eləmək lazımdır. Azərbaycana zorla da, zor tədbiq eləməklə sürgün eləmək lazım, vaqonlara doldurub azaltmaq lazımdır. Ona olanda bizim xalq qərara gəldi, 1949-cu il atamın yazdığı qeydlərdə var. Oktyabrın 25-də kütləvi surətdə kəndi boşaltdılar bizim xalq. Könüllü özləri. Çaydı, TNT çayda deyib. Çayın özü Azərbaycan kəndləridir. Mənim burada xalam var, bacım var. Onların burada bizim Lənbəldə qızları ərdədir. Qondur da hamısı. Orada var Sadaqlıdır, Mameydir, Dəməgöraxıdır, Saraldır, Xuarı aşağı Saral, Qaçağandır, Qasımlıdır, Beytarafçıdır. Hamısı bizim əhatəmizdə olan kəndlərdir. Lənbəli də Borçalın bir kəndidir da. Borçalı kəndidir. Lənbəliyə dağ borçası demək düzgün deyil. Dağ borçası siz tərəflərdir. Aran. Bizim yer Aran yeridir. Xalq getdi, kimin harada üst talacı var oraya. Məsələn, bizim ailə getdi Sadaqlıya. Öv işi bıraxdı, getdi, qaçdıqda getdi. Ermənilər bizi yoxsa ayrı cür cəzalandıracaqlar da, qıracaqlar. Aldıq, biz də məktəbə düzəltdi, atam sağ idi onda müharibəli olan. Əminin uşaqları qalmışdı, onlar idi, nə bilim, biz idi, dörd qardaş, neçə bacı. Məktəbə zada düzəltdi, bir ay qaldıq Sadaqlıda. 10 metrədir. Çayın o Sadaqlıdır, bu yüzlənbəlidir. Din bir qardaşlarını işitdilər, mərkəzə getdi, çatdı ki, Ermənistanda olan türklər Azərbaycanlılar Lənbəli kəndi gəlib doluqdur Borçalının kəndlərinə. Bir aydan sonra harada Borçalıda, kəndlərdə var Lənbəli, yığışdırdılar hamısını. Sadaqlıda dəmir yolu stansiyası, Tiflis, Yerevan dəmir yolu bizdən keçir. Sadaqlı ilə Lənbəlinin arasında sizə gidən yol bizdən gedir. Dəmir yolda, maşın yolu var. Bizdən gedir o magistral yollar. Eşalon gəldi, durdu orada, yekə dəmir vaqonlar, burbonu. Mən onda oxuydum 6-cı sinifdə. Gətdilər gürcülər, hərbçilərdi, polislərdi, töküldü, bütün kəndləri atım-atım elədilər. Elə bil oğru axtardılar. Gətdilər, hamısını doldurdular vaqonlara. Malları da, itləri də, pişikləri də, adamları da, qoca da, uşaq da hamısını doldurdular, o burman vaqonlarına ağzını bağladılar. Gecə səhərə qədər Sadaqlı stansiyasında məşvərət gedir. Azərbaycanın köç komissiyası sədri də gəlir oraya, Ermənistanın nümayəndələri də gəlir, Gürcistanın nümayəndələri deyir. Gürcistan deyir, mənə lazım deyir, sizin bu tatarlar olurlar, bizə tatribi deyirlər, tatar deyirlər. Azərlər. Tatribi, gürcülər bizə tatribi, tatribi deyirlər. Yəni, tatarlar da, Rusun təhqir edicadır. Gətirib doldurub da, qoyulur, Sadaqlı da onların əlindədir, stansiyada, onlarda uşağın səsi, neçə keçib baradan, 49-cu ilin noyabrın 27-si. Soyuq vaxtı. Azərbaycan da deyir ki, mənim əlimdə qərar var, hökumətin qərarı var ki, oktyabrın 15-dən mayın 15-nə qədər köç dayandırılır. Biz soyuq çıxıb, hara aparmaq. Erməni də deyir ki,
Xaraşo, mən özüm yerəşdirərəm xalqı. Belə erməni tapıb bir ay çıxıb cəmat erməni tapırlar, gətirib öylərə qoyarlar. Harada ermənim var, ha, gətirərlər. Apardılar bizi, daha bunun ağzı heç kim bilmir. Atam bilir də, məşvərətdən bilir hara gedir. İşalon getirdik, Yerevanın yanında Urxanlı stansiyasında dayandı. Kışar, Masistə. Masistə. Urxanlı. İndi masist deyirlər onlar. Bəli. Orada maşınlar gəldi, bizi xalqın doldurdular maşınlara, heç kim bilmir hara gedir. Kış gəlir, şaxta, söhür. Aparda nə başı yardım? Bizim xalqı tökdülər, bir hissəsini ağ keçsə kəndinə, Basakeçə rayonu. Erməni yəliyir. Evlər boşla erməni, o kiyaya durursun, qoy geçsin xalq evinə də. Əl vermir axı. Əsas hissəsini tökdülər Zod kəndinə. Biz ağ keçsəyə düşürük. O dağ yeri, boran, şaxta. May ayında xalq harcılıq başladı, mən, ana nənəm orada öldü qaldı, ana nənəm, yetər qarı, qəbli zot kəndindədir. Bir neçələri, zülüm, xalq daha heç nə baxmadı, hər şey qutarıb, yemək yox, içmək yox, paltar yox, yoldan düşək yox, heç nə yox. Öldə, əldə nə gəlibsə də, maşına, vagondan nə gətirilir, hamısı satdılar kartova, martova, ki uşaq qırılmasın azından. Xalq başladı bir-bir qaçmağa. Dağ yollarından keçirlər Gədəbəy tərəfə Azərbaycana, Kəlbəcərlə qonşu da xoğa. Kəlbəcər çeyirir, Kəlbəcər oradan Gədəbəyə, Gədəbəydən Qazağa filana bu yolla. Çünki bu boyda yolu Masistdən, Ulxanıdan, Basarköçərə neçə 100 kilometrdir. Piyada. O şaxtada, qarda, piyada nə tər apardılar? Orada xalq kəsdi, daha ağzından qırılırdı. Apardılar orada bütün qış ürünü, o malqaranı əldə qalandan doğradılar, yedilər. Acından ölməmək üçün. İyi, xalq gəldi, hara gəlsin? Ürməni və girib ev dolub, xalq qaldı çölün düzündə. Bic erməni öz bicdiyini işə saldı. Min illərin qəbirsanlığı var idi bizim kəndin bir qırağında. Köhnə qəbirlərdən bilinmir də, orada daşlar qalıbdır bir neçə filan. Xalq o qəbir əleşirdilər. Çimiklər doldururlar meşolara, mənim yaxşı yadımdadır. Bunlar hepsi mənim gözümü qabanda olur. Bunu mənə heç kim danışmıyordu. Bunlar mən şahidiyəm bu şeylərin. 13 yaşım vardı, 12-13 yaşındaydım. Hər şey yadımdadır. Orada özlərinə bir, oradan buradan çırdan çırpıdan belə edirlər ki, uşağı doldursunlar orada. Bəli. Bizim kənddə məktəb bağlandı. Yoxdur, məktəb sadı yoxdur. Bizdə yaxşı orta məktəb vardı, adlı sanlı məktəb vardı. Birinci sürgün başlayana 49-dan bağladılar məktəb, yox idi. Adətən bizim millətin hamısı bir-birindən qohumluq əlaqələri olan yerlər idi. Bir kompakt yaşayan kəndlər idi hamısı. Deyirə də, Borçalın kəndlərlə evlənənlər, ailə quranlar, bir-birinə gedənlər, ya buradan köçük gedib, orada yaşayıb, oradan köçük gedib, bizdə çoxlu tayfalar əmələ gəlmişdi də, köhnədən də. Bizdə çoxlu tayfalar vardı. Məsələn, bizə nimçələr deyirlər. Yayfılı tayfasının böyük tayfasıdır, Yayfılı tayfasının bir qoludur nimçələr. Mənim ulu babama nimçə qurban deyirlər, onun da oğlu nimçə İsmeyildir, ondan sonra nimçə Musadır, sonra da nimçə İskəndər. 1927-ci ildə SSR Nazirlər Sovetinin bir qərarı var. Knyazların demirəm, bunlar hamısı Gürcüstana baxıb da, Gürcüstan knyaz olub, Sumbatov deyilən bir gürcü knyaz olub, Lənbəlin bütün torpaqları onun əlində olubdur. Onun evi bugünkü gündə qalır o Sumbatov, həmən çayın qırağında, körpünün qulağında onun evi var. 27-ci qərarına görə, deməli bu kənd fiyadallarını adlandırırlar, qırarları ərazisində ona aid olan torpaq sahəsində və onun malikənəsində, fiyadalı malikənəsində sovxozlar qurulması haqqında qərarı var SSR Nazirlər Sovetinin 27-ci ildə. O qərara görə həmən o Sumbatovun özünün malikənəsi olan yerdə 31-ci ildə sovxoz yaradılır. Sovxoz nə demək? Sovetski xəzəsvə, sovet təsərrüfatı. Kolxoz nə deməkdir? Kolxoz kollektivin xəzəsvə deməkdir. O qərara görə o varlıların özlərinə aid olan malikənələrdə sovxozlar yaradılsın. İlk kəndlərdə isə kolxozlar yaradılsın. Orada 27-ci ildə qərarına görə sovxoz yaradılır, 31-ci ildə kəndin özündə o malikənə, gürcünün malikənəsi kəndin bir qulağındaydı. Sovxoz orada yaradılar. Kəndin özündə 30-cu ildə sovxoz yaradılır. Bir
Ermənlər tapıblar, gətirirlər, də direktor qoyublar, ona da olub tütünçüyü satılır. Həmən ərazi, Lənbəlin ərazisidir. Qozdan qabaq şəxsi mülkiyyətlər olubdur, varlıların torpaqları olur. Kimi çoban olubdur, çoban çoluq işləyirlər də, belə işləyiblər, nökərçilik eləyiblər, mal qoyun saxlayıblar. Bizdə qoyunçuluqdur, əsas malqara az olub. Çünki malqaranı saxlamaq şərait yoxdur, ot yoxdur. Dəmə yerlərdə hamısı, çöldə qoyun otarırlar, dərələrdə, təpələrdə, yaz vaxtı da dağ edirlər. Maldarlıq da olubdur. Ancaq əsas bizdə əkinçilik sahəsində dəmiyə əkinçilik olur. Ona dəmiyə əkinçilik deyirlər. Suvarma yerləri olmayıb bizdə. Olub yalnız Borçalın bir tərəfçi kəndi var, ona tərəf olan bir baraqlı kəndi də var, böyüksü olub. Sonra bizim o kəndin bir hissəsi oldu ora, baraqlı. Orada arxın altında kanal var, Lənbəli kanal deyilən böyük kanal var. Çaydan su gəlir, uzunluğu bəlkə də 50 kilometrə qədər var o kanalın uzunluğu, 50-60 kilometrə. Ta qırmızı körpə qədər gəlib çıxır o kanalın uzunluğu. Çaydan başlayırdı, bütün Borçalı suluya-suluya, qan damarı kimi də o çayın kanal. Çay bizdə dəmiyə idi. Qalan yerlərdir, o xarı hissələri, o dağın ətəkləri, zadları, hamısı dəmiyə yerlər taxıl istesal olunur bizdə, buğda. Buğda. Arpa da olubdur, bir də darı əkiblər, darı, mən yadıma gəlir yuxu kimi, darı 40 gün içində məhsul verən bitkiydi, o müharibədən sonra aclıq olanda o darını 40 gündə yetişirdi, deyini səpirdilər kolxozun ərazilərində, tələm tələsik gəlirdi, ondan xalq istifadə edirdi, qapıda zadı ilə böyük torpaqların da olan yox idi, hamısını kolxoz əlindən almışdı xalqında torpaqlarını bilirsən, yəqin ki, də kollektivləşirlər. Taxılçılıq edir də bütünçülük. Bütün də dəmi yerlədi mənim yadımda basırırlar, şitilləri belə basırırsan, dibinə balaca quruşqunə su tökürlər ki, kökü tutsun orada, sonra yağışla yağanda çox yüksək keyfiyyətli tütün hazırlayır, o da yadımdadır. Su məsələsi, içməli su. Debetin qırağında zad olurdu, qazırdılar, qazma bulaqlar çaydan süzülürdü. Orada dolçu ilə doldururlar sənəklərə, taxtadan da düzəldirdilər, ağaçdan da bardaqlar var idi, ona doldurur, gətirirdilər. Daşqın vaxtı mən ağaçsın, daşqın vaxtı, yaz ki, çox yağış yağırdı, daşqın olurdu, vaxt, demətin, dərə ilə bir gəlir, su yox. Onda həmən baba Kərin, bax burada, bu dərələrdə, buralarda, bura mağazalı bulağı var idi, orada dəhnə bulağı var idi. Gedirdi orada, uzun qulaqla gedirdi oradan, nənəm göndərirdi, gedirdi oradan, o bulaqlarda suyu doldururduq, gətirdi kəndi. Amma o baraqlı dediyim yerdə, dağın altından baba Kərdən elə bir su çıxırdı ki, Ona qara su deyirdilər. İnan, o devə çayını yarısı boyunda dağın altından belə fontan kimi çay gəlirdi. Elə gözəl suydu, dadı, tamı. Sonra ki, bağlar yarandı elədi, samolyotunu dərmənlədilər, traktorlardır, o suda duzluq əmələ gəldi. İçməyə yararlanır artıq o qara su deyilən yer. Qara bulaq deyirdilər ona, qara su başqa yerdə idi, bu tərəfdə idi. Burada o tərəfdə olan qara su.